Bakı Ali Neft Məktəbində Xocalı faciəsinin 23-cü il dönümü anılıb. Çıxış edənlər Azərbaycan xalqının yaddaşında silinməz izlər buraxan Xocalı soyqırımını 20-ci əsrin insanlığa qarşı törədilmiş ən qəddar və dəhşətli cinayəti adlandırıblar. Ali Neft Məktəbinin rektoru Elmar Qasımov vurğulayıb ki, bu ermənilər tərəfindən Azərbaycan xalqının başına gətirilən yeganə müsibət deyil. Rektor əsrin əvvəllərində Quba, Şamaxı və Bakıda törədilmiş soyqırımları haqqında da tədbir iştirakçılarına məlumat verib. Tədbirdə çıxış edən Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri Hadir Əcəbli qeyd edib ki, bu gün dünyada silahlar deyil, beyinlər savaşır. Yəni dünyada informasiya müharibəsi gedir və bu müharibənin açdığı yaralar daha dərin və təhlükəlidir. Bunun üçün natiqlər gəncləri Xocalı faciəsinin dünyada tanıdılmasında aktiv olmağa çağırıblar. Sonda tələbələrin hazırladıqları Xocalı soyqırımına həsr edilmiş video çarx nümayiş olunub.